Füzuli rayonunda qətl hadisəsi baş verib. Çayçı müştərisinə bir neçə bıçaq zərbəsi vuraraq qətlə yetirib. Hadisə rayonun Horadis qəsəbəsində qeyd alınıb. Rayon sakini Namiq Həsənov işlədiyi çayxanada həmyerlisi Elxan Abbasova bir neçə bıçaq xəsarəti yetirib. Yaralı xəstəxanaya aparılsa da yolda dünyasını dəyişib. Hadisənin hansı səbəbdən baş verdiyi bilinmir. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən keçirilmiş əməliyyat tədbirləri nəticəsində hadisəni törətmədə şübhəli bilinən Namiq Həsənov tutularaq istintaqa cəlb olunub. Faktla bağlı rayon prokurorluğunda araşdırma aparılır.